Əziz dostlar, hörmətli izləyicilər, sizə satışa çıxmış yeni bir həyət evi təqdim edirik. Xırdalan şəhərində yerləşir. Həyətinə 2 dənə maşın rahatlıqla sığır. 35 min manata. Ev haqqında sizə məlumat verim. Xırda evdir. Girən kimi sağ tərəfdə sanitar qovşağı yerləşir. Burada mətbəxdir. Və 2 dənə otağıdır. Su, qaz, işıq daimi var. Mərkəzi kanalizasiya xətti. Burada yerləşir yataq otağı. Sənəd bələdiyyə sənədidir. Təmir, yeni təmir olunub. Döşəməsi laminatdır. Bütün kommunikasiyalar var. Yerləşmə yeri Xırdalan şəhəri 119 saylı marşrutun axırıncı dayanacağına yaxın. Astanovkadan 200 metr aralıda. Mənzil haqqında ətraflı məlumat üçün səhifədə telefon nömrəmiz qeyd olunub. Zəng vurub məlumat ala bilərsiniz. Bu günə bu qədər, sağ olun.